Xeyir olsun dəyərli izləyicilər. Bu günləri sizlərə Malibu Residence 18 mərtəbəli binanın 6-cı mərtəbəsi 3 otaq studiya mənzili sizə təqdim edəcəm. Dəyərli izləyicilər, nəzərinizə çatdırmaq istədim ki, kompleksimizin geniş həyəti vardı, uşaqlar üçün əyləncə meydançası və avtomobil parkinqi vardı. İndi isə keçid edirik mənzilimizə. Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bu günləri sizlərə Nizami metrosuna 5 dəqiqəlik tam məsafədə yerləşən Malibu Residence-dən ekskluziv bir mənzil sizə təqdim edirəm. Dəyərli izləyicilər, nəzərinizə çatdırmaq istəyirəm ki, mənzilimiz 18 mərtəbəli binanın 6-cı mərtəbəsində. Ümumi sahəsi 97 kvadrat metr olan 2 otaqdan 3 otağa düzəlmə mənzil təqdim edirəm. Bax gördüyünüz mənzil şəxsi təmirdir. Təmirdən sonra çox az yaşayış olub. İndi isə sizlərə mənzilimizin növbəti bir otaq, uşaq yataq otağını təqdim edirəm. Tam vitraj pəncərə ilə mövcuddur. Nəzərinizə çatdırmaq istəyərdim ki, mənzildə əşyalar qismən qalacaq. Binada tam yaşayış var, uşaqlar üçün əyləncə meydançası və avtomobil parkinqi mövcuddur. İndi isə keçid edirik mənzilimizin valideyn yataq otağına. Valideyn yataq otağından eyvana çıxış da vardır. Bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, mənzilimiz Malibu Residence 18 mərtəbəli binanın 6-cı mərtəbəsində 3 otaq studiya mənzildir. Bax gördünüz, bu hissə mənzilimizin eyvanıdır. Eyvandan tam həyətə baxışı vardı. Mənzil sahibi tərəfindən şkaflar yığılmışdı. Binada qaz, su, işıq daimidir. Sənəd kupça çıxarış. İndi isə mənzilimizin xol hissəsini keçid edirik. Mənzilimizin xol hissəsi kifayət qədər geniş ölçüyə malikdir. İndi isə sanitar qovşağını təqdim edirəm. Dəyərli izləyicilər, nəzərinizə çatdırmaq istəyirəm ki, mənzilimizin start qiyməti 205 min manat. Əlavə məlumat üçün aşağıda qeyd olunmuş telefon nömrəsi əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, növbəti videolarda görüşənə qədər.